Səbirabad rayonunun Qaraqaşlı kənd sakini Salman Muradov toyuq cücəsini vəhşi çöl yırtıcılarından, tülkü, çaqqal vəsairədən qorumaq üçün yaşadığı təsərrüfatda tələ qurub. Təliyə isə aran zonasında rast gəlinməyən yırtıcı heyvan düşüb. Salman Muradov internet vasitəsilə tələyə düşən heyvanın zolaqlı yenot olduğunu müəyyənləşdirə bildiklərini deyib. Zolaqlı yenotlar Amerikanın mülayim və tropik ərazilərində, Kanadanın cənubundan Argentiniyaya qədər olan ərazilərdə yaşayır. Bəziləri isə son 50 ildə insanların vasitəsilə Avropaya gətirilsə də, onun Sabirabad rayonunda necə peyda olması maraqlıdır. Yenota rayon baytarları da baş çəkib. Murad Salmanov deyir ki, yenotun ayağı sağaldıqdan sonra onu zooparka təhvil verəcəklər. Xanım Nağıyeva, İlkin Adıyev, Hümbət Məmmədov, Azərtac, Sabirabad.